Sentyabrın 15-də Yasamal rayon məhkəməsində hakim Xaqan Tağıyevin sədirliyi ilə Azadlıq qəzetinin baş redaktoru Gənimət Zahidin məhkumluğun üzərindən götürülməsi ilə bağlı qaldırdığı iddia üzrə məhkəmə prosesi keçirildi. Gənimət Zahidin vəkili Elçin Sadıqov xaricdə səfərdə olduğundan prosesdə iştirak etmirdi. Hakim prosesi təxirə salmağı və yaxud da baş redaktorun vəkildən imtina etməsini təklif etdi. Gənimət Zahid vəkildən imtina barədə ərizə yazaraq vəkildən imtina etdi. Daha sonra Gənimət Zahid çıxış edərək bildirdi ki, o artıq cəzasının 2 il 6 ayını çəkib və prezidentin sərəncamı ilə əff edilib. Buna görə də o hakimdən üzərindən məhkumluğun götürülməsini və ərizəsinin təmin edilməsini xahiş etdi. Dövlət ittihamçısı Şahin İsmailov bildirdi ki, Gənimət Zahid kifayət qədər islah olunmayıb. Həm də qanuna görə 3 il müddət keçməlidir və əgər islah olunmasını təsdiq edən sübutlar olarsa, Gənimət Zahidin məhkumluğu vaxtından əvvəl üzərindən götürülə bilər. Prokuror belə sübutların iş materiallarında olmadığını və iddianın təmin edilməməyini məhkəmədən xahiş etdi. Gənimət Zahid isə bildirdi ki, Azadlıq qəzetinin əməkdaşları tərəfindən təsdiq edilmiş akt və Azadlıq qəzeti tərəfindən verilmiş xasiyyətnamə iş materiallarında var. Daha sonra hakim müşavirəyə getdi. Qərar sentyabrın 16-da saat 10-da elan ediləcək. Xatırladaq ki, Gənimət Zahid Cinayət Məcəlləsinin 127.2.3 xuliqanlıq niyyəti ilə qəsdən sağlamlığa azizələr vurma maddəsi ilə ittiham olunaraq 3 il 6 ay, Cinayət Məcəlləsinin 221-ci maddəsi ilə ittiham edilməklə isə 6 ay olmaqla ümumilikdə 4 il müddətində azadlıqdan məhrum edilmişdi. Azərbaycan Respublikasının Prezidentinin 17 mart 2010-cu il tarixli əfv sənəcamı ilə azadlığa buraxılıb.